xahiş edirəm. Mən Bakıya gələndə biraz əsəblərim oynayır. 41 ildir Ukraynadayam. Heç ağlınızın üzündən keçməzdi ki, bu insan 16 yaşından oradadır və Azərbaycan türkçəsini tərtəmiz danışır. Çünki anama, ana vətənimə, mədəniyyətimə, millətimə böyük hörmətim var. Ona görə də xahiş edirəm, Azərbaycan türkçəsini tərtəmiz danışın, bu bir. İki, bir-birinizin arasında öz dilinizdə danışın. Rusun dilində yox, düşmənin dilində yox. Təşəkkür Azərbaycan! Başqa avalı ilə, başqa millətdən danışa bilərsən. Ama öz aranızda, bax, Tarkovi də gəzirəm, bax, Tarkovi deyirsiniz, ticarət. Mənim kimi kənddən gəlib, kəntoş. Rusya danışırlar bir-biriyle. Adamın əsəbi oynayır. Və çox xahiş edirəm. Heç vaxt unutmayın. Osmanlını Azərbaycanın Muğam bölgəsindən getmiş Azərbaycan türkləri yaradır. Və yaşınızda qalsın. Sənin babanın oğlu atan da atanın da oğlu sənsən. Sən başqa millət, başqa adam ola bilərsən. Bizdən törənən türkdür, biz Azəri. Olmaz. Azəri pisliyə aşağılıq deməkdir farsça. İranda balaca bir qaraça tayfası kimi tayfa var. Onun adını Azərbaycan türklərinə bənzədib Azərbaycana. Azərbaycan türklərinə Azəri deyiblər. Rus da 20-ci ildən sonra onu siyasiləşdirib. Bir yumruğu parçalayıb eləyiblər belə. Türk millətini parçalayıblar. Türkmən, Özbək, Qazaq, Azəri, Türk, Tatar, nə bilim nə. Bir olmaq və heç vaxt deməyin Azərbaycan dili. Azərbaycan türkçəsi, özbə-öz türkçəni biz danışırıq. Bunu türkiyəlilərin alimləri belə deyir. Özbə-öz türkçəyi Azərbaycan türkləri konuşur. Yəni, Azərbaycanlı türkə, Azərbaycan türkçəsi deyil. Türkiyəli türk, türk deməyin. Və türk dili yox, türkiyə türkçəsi deyil. Və bir şey də xahiş edirəm. Hamınızdan gənclərsiniz, gələcəkdə uşaqlarınıza bunu öyrədin. Bugün Azərbaycan bizim vətənimizdir. Azərbaycan devlətin vətənin adıdır, millətin adı deyil. Talış da, Kürt də, Avar da, Rus da, nə bilim, Ləzgi də, hamı Azərbaycanlıdır. Və bir şey də deyil. Heç vaxt unutmayın. Talışdır, Ləzgidir. Bəli, onun atası Ləzgidir, mənim atam Türkdür. Onun da anası, mənim də anam. Ana vətən Azərbaycandır. Biz bir vətəni, bir vətəni, bir ananı, bir namusu qoruyuruqsa, deməli, anadan bir, atadan ayrı ögək qardaşlarım. Anadan bir qardaşlıq daha yaxın olur. Bu siyasət aparır. Vətənimiz birdir. İrqimiz ayrı ola bilər. Millətimiz Azərbaycandır. Və sizlə danışan Ukraynanın 700 min Azərbaycanlıların liderindən biri Kongresin sədrim adı. Ukrayna, Qafqaz, Asiya, Şərq ölkələri üzrə Ukrayna Nəqliyyat İnşaatı Nazirinin madiri.